Prezident İlham Əliyevin ünvanına 60 illik yubiley münasibəti ilə təbrik məktubları gəlməkdə davam edir. Monteneqro nun prezidenti Milad Jukanov üçün prezident İlham Əliyevə təbrikində deyilir: Hörmətli cənab prezident, əlamətdar, yubileyiniz Doğum gününüzün 60 illiyi münasibəti ilə sizə ən səmimi təbriklərimizi çatdırır. Möhkəm can sağlamlığı, xoşbəxtlik və ailə saadəti Azərbaycanın və dəyərli Azərbaycan xalqının firavanlığı naminə ali dövlətli vəzifənizi icrasında yeni uğurlar arzulayıram. Fırsətdən istifadə edərək dost ölkələrimiz və xalqlarımız arasında iki tərəflə əməkdaşlıq əlaqələrinin qurulması və dərinləşdirilməsinə şəxsi töhfələrinizi vurğuluyor. Qarşılıqlı maraqlarımız əsasında münasibətlərimizin birgə inkişafına və genişləndirilməsinə həmişə hazır olduğumu bildirirəm. Həmçinin Azərbaycanın təkçə yerləşdiyi regionda deyil, Qərbi Balkanlarda, Avropada və beynəlxalq aləmdə də layiqli yerini tutmasında sizin şəxsi xidmətlərinizi xüsusilə vurğulamaq istəyirəm. Sizlə ən yaxın zamanda görüşmək ümidiylə yüksək ehtiramımı və dost salamlarımı çatdırıram. Hörmətlə Milo Cukanović, Monteneqronun prezidenti.